Salam izleyicilerim, mən Əliyev Yusif. Bugün yeni bir video ile karşınızdayım. Bugün ilk defa olarak fast time açtım ve ekranda ilk defa size özümü gösterdim. Yani beni tanıyanlar tanıyır ve bugünkü videomda bəzi yorumlar gəldi. Dedilər ki, davamı da gəlsin. Yəni digər Dream League videosu çəkmişdim. O videoya baxa bilərsiniz. Videonu bəyənsiz kanalıma abunə olub videoları likelaya bilərsiniz. Və ilk öncə başlayıram. Əgər videonu bəyənsiz, oyunu bəyənsiz qrafikalarını, oyunun adını videonun altında yazacağım. Girib yükləyib oynayarsınız. Və öncə bu avtobusumuzun yol qrafikini özüm seçdim. Və oyuna başlayıram. Və insanlar avtobusumuza minir, sərnişinlər. Və sürürük. Mən mexaniki skorsu seçdim. Yəni sifitaforda gözləyirik. Əgər yaşıl işıq yanmadan sifitaforda keçsik, 100 XP cərimə olunacaq. Əgər səbriniz olmasa gözləməyə, belə keçsiz, yəni dediyim kimi 100 XP cərimə olunacaqsınız. Amma bəzi kənar yollardan keçsiz, onda radar sizi tuta bilməyəcək. Sərnişinlər, zəhmət olmasa biraz sakit olardınız. Sür getdi o. Xoddamır, itələmək lazımdır. Biraz oyun donur, ona görə sizdən çoxlu-çoxlu bolca üzr istəyirəm. Oyunun donduğuna görə. Hansı oyunu istəsiniz, yorumlara, yəni rəylərə yaza bilərsiniz. Mən onu yükləyib, videosunu çəkərəm və paylaşaram. Hansı oyunu istəsiniz, oynaya bilərəm sizin üçün. Rəylərdə paylaşıram. Avtobusa yox, türklər demişdən yokuşdur deyə avtobus biraz gedir arxaya. Gələn məsələlər üçün də özür istəyirəm. Bayaqdan yaşlıymış, keçmədim. Sizlə söz deyirdim. Onun görə qırmızı oldu. İndi ki, avtobus arxaya gedir. Salonda sakit deyik. Yaşıl ışıqda yanma deyə sürəyə gedək. Səbrimizi daşır. Sifitafor olmasaydı bu oyunun qrafikalarında yaxşı olardı. Da avtobus əzildi. İndi kömək etmə bir dənə deyim. Gəlin, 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 gəlin. Nərmonov, metro Nərmonov, Montinə. Mərkəmi Araz Market, Montin bazarı. Yəni, sizi güldürməyə çalışacaq. Da, maşın yenə gedmir. İtələmək lazımdır. Arxadan bir də maşın gücü verin, itələyin. Gücü verin, itələ. Qədim avtobus deyək. Bu oyunda XP yığıb, 10.000 XP yığıb, sizin üçün yeni bir videonu bəyənsiniz, yeni bir avtobus alacağım. Yəni, keçmiş avtobuslardan qalmış,
Hani Willis dövründən qalmış, 90-cı illərdən qalmış bir avtobus var oyunda. Onu alacağım və onu sürəcəm. O çox yaxşı avtobusdur. Yəni biraz şey qədimdir, amma yəni yaxşı işləyir də. Motoru yaxşıdır. İndi qırmızı işıqda qalmışıq, sviftoforda. Keçmək istəyirəm, amma 100 XP cərimə olunacaq. Əsəbləşirəm bu yolda. Hə, yaşıl yandı, tez. Müştərilər gözləyir, sərnişinlər. İndidən yəni sərnişinlərə deyim ki, salonda itən əşyalara sürücü cavabdeh deyil. Yəni telefonlar, naushniklər, 1 manatlıq naushnik alıb gətirib yatlardan çıxır avtobusa, sonra gəlirlər ki, deyirlər ki, naushnikim yatdan çıxıb, deyir pulum ver. Deyirəm neçə, deyir 1 manat. Deyirəm almısansa yatdan çıxmasın da, mən cavabdeh deyiləm ki, tərtəmiz avtobus deyə bu. Yəni özüm belə deyirəm, əslində heç uyulmayıb. Qədim Bakubusa oxşuyur. Bakubusda burası da rəngi qırmızı deyil. Qırmızı olsaydı yaxşı olardı. Da deyirəm. Özündən getdiyi avtobus. Öz-özünə hərəkət elədi. Motor qızındı. Xarab olacaq. İndi dayanacaq yolda biz də bilmirik neyniyə. Qabaqda dayanacaq var. Sağa gedmirik, sola gedirik. Yenə sübda orada dayandıq. Əgər bir oyun donursa, üzr istəyirəm bolca. Yəni oyun biraz çətinlik çəkir, donur. Yəni dediyim kimi, istədiyiniz oyunu rəylərə yaza bilərsiniz. Mən onu yükləyərəm və oynayaram. Siz də girib izləyə bilərsiniz. Sizdən xahiş edirəm ki, videonu bəyənsəniz, like atasınız. Bəzi insan olur, videonu bəyənir, gülür, ancaq sonra like atmır da. Yəni ona görə deyirəm, yəni yaxşı ola bilər videonu bəyənib like atmağınız, yəni düzgün ola bilər də, düzgün bir hərəkət olar. Hə, yaşıl yandı, tez sürək. Tez sürək gedək. Ay. Səhv yola girmişəm. Ev yox, burdan belə fırlanaram. Kruq kimi. Cərimə olduq ki, qırmızı işıqda keçmək cəriməsi olduq. Yolun qrafikasını deyəsən səhv qurmuşam. Üz istəyirəm buna görə. Yol qrafikasını səhv qurmuşam. İndi buradan belə kruq vurum. Əslində əzilmədi şükür. Əslində olmaz yolun ortasında kruq vurmaq, amma yenə də oyundur da, yəni realda vursuz sonrasında öz-öz fikirləşin. Oyunda maşın azdır, yəni qrafikası belə də maşın çox deyil, çox azdır sadəcə. Tapa bilsiz şükürlər deyərsiniz ki, oyunda maşın tapmışam. Maşın yolda gedir özü üçün. Gələk məhkəməyə, Araz Market, Montinə, Montin Bazarı, Montin Bazarı, Nərmonov, Vaçxanov, Qəsəbəsi, Çermətlər, Nəgül Yoru, Qara Metardər, Nəgül Yolu, gələk, gəl. Oyuna başlayıram. Yenə qırmızı işıq, adamın hövsələsi çatmıyor. Şöyə ki, bu qırmızı işıqlar olmayaydı. İnsan bezir.
Gedirəm. Bey, nə olur abi? Avtobus uzun nə deyənir? Onu da belə. Avtobus deyəndir. Ah, çezdi. Bəli, yolun ortasında durduq. Nə oldu, özüm də bilmirəm. Yolun ortasında avtobus özünə dayandı. Nə oldu abla? İtələmək lazımdı. Yəni köhnə modeldir də. İtalyin. Gedmir. Yağ vurmaq lazımdı. A, işlədi. İşləyir. Hə, işləyir. Hə, işləyir. Hə, gedə bilərik indi. Avtobus yolun ortasında dayandı. Elə bildim bu xarab oldu, nə oldu. Sonra dedim ki, xarab olsa nə edəcəm, o fikirləşə bilmədim. Ay, qırmızı işıqda keçdim. 100 XP cərimə. Buradan da belə keçə bilsəm. Ay, keçdim. Uyuyu keçdim. Nə oldu abına? Səhv eləməmişəm. Oy, sonuncu dayanacaq deyə bu. Gəlin, hər kəs düşün, ay gəlin. Düşün. Ay, nə oldu ala buna? Belə nə oldu. Gəlin, metro Nərmanov, hər şəhs düşsün. Və əziz dostlar, 2450 XP qazandıq. Əyləncəli video oldu. Yəni, mənim üçün də, istəyərəm sizin üçün də əyləncəli bir video olsun. Sağ olun, salamat qalın. Videoları bəyənin və yorumlara istədiyiniz oyunları yaza bilərsiniz, oynamağım üçün özünüz bilərsiniz. Sağ olun, salamat qalın deyirəm. Gözəl günlər diləyirəm. Sağ olun, salamat qalın.